xanımlar və cənablar, qarşılayın mənasız şeylər. Hər Da Vinci. Şərq gecələrinin öz gözəlliyi. Getdik. Şərq, şərq, şərq gecələri bizim ölsəli aləmə edər qərq. Bərq, bərq, bərq çıxar huş beyindən, ruh ürəyi edər tərk. Məst, məst, məst olar şərq gözəli qarşımızda edərsə rəqs. Səs, səs, səs çıxmaz əgər dörd cümlə səmada olarsa əks. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin tərabəti. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin öz tərabəti. Yeni bir gecəsi şərq həyatında, şərq məcəlləsi, əyləncəsi sırf məntiqə uyğun. Oyanar mı sənin altıncı duyğun? Oğrun oğrun baxar nəzərim o qıza, mən deyim rap qəzəlləri o qıza. Baxılı gedər qərb gözəli o qıza, qafiyə daş qərsərləri o qıza. O qız şərq nağıllarının bəzəyi, şərq gözəlliyinin zərflik özəyi. Miniatür əsərdi çəkilib sanki o da şərq ulduzu. Mənə inanın ki şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin təravəti. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin öz təravəti. Qarşılayın xanımlar və cənablar. Şərq gecələrinin öz gözəlliyi, öz, öz gözəlliyi. Şərq gecələrinin öz özəlliyi. Ambar ev malatxanasından birbaşa simpin mətbəxinizə. Öncə qərbə bax, sonra şərqə bax, sonra aralarındakı fərqə bax. Sən bir qeymə bax, sən bir irqə bax, adətə elm tarixlə birgə bax. Axı görən nədir şərqdə olan sür, kim daha sifildi, kim daha müasir? Şərq gecələri veriləcək cavab, şərq gecələri açılacaq kitab. Min bir gecəsi, min bir aləm, şahlar, kənizlər burada həmdəm. Şərq gecələrinin həqiqətən öz yeri, ambar, emalat, xanası, həri. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin tərabəti. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin öz tərabəti. Şərq gecələrinin öz gözəlliyi, şərq gecələrinin öz özəlliyi, şərq gecələrinin öz mərifəti, şərq gecələrinin öz tərabəti. Həri ambar emalatxanasından bir parça simbin mətbəximizə. Çalışan şərq rəssamı Da Vinci.